Peyğəmbərin konkret olaraq hər cümədə hansı xütbəni oxuduğu, dediyi ilə bağlı indiyə qədər əlimizə gəlib çatmış 500-dən çox xütbə olmalı olduğu halda, amma günümüzə qədər gəlib çatmış onlarla belə bir xütbə heç yoxdur. Ona görə hətta Peyğəmbər sallallahu aleyhi və səlləm qardaşlar, xütbələri, Allah Resulü aleyhissalatü və səlləmin xütbələri çox qısa olurdu. Peyğəmbərin xütbələri heç vaxt uzun olmuyor. Hətta özü də belə nəsiyyət edib ki, imamın fıkhına, həqiqi fıkhına, elminə dəlalət edir ki, cümə günü namazı uzun qıldırsın, xütbəni qısa versin. Allah Resulü aleyhissalatü və səlləmin xütbələri çox qısa olardı və xütbələri adətən Qur'an ayələri olurdu. Bəzən sual verilir ki, nə üçün Allah Resulü aleyhissalatü və səlləmin xütbələri bizə nəql olunmuyub? Bax, cavab budur. Və ya cavablardan birisi. Bu sual verilir. Axı Allah Resulü aleyhissalatü və səlləm hər cümə sahabələrə xütbə verib. Və o xütbələr bizə nəql olunmuyub. Halbuki nəql olunsaydı, yüzlərlə hədis edərdi. Çox az rəvayətlər var. Amma əsli budur ki, əksəriyyətin nəql olunmuyub. Niyə? Çünki ehtiyac duyulmuyub. Nə mənada? Çünki Allah Resulü aleyhissalatü və səlləm minbərə çıxardı, sahabələrə adətən xütbədə Qur'an ayələri, Qur'an surələri oxuyurdu. Onsuz da bu surələr o sahabələr tərəfindən həm o surələrin, ayələrin ləfsi, həm mənası bizə nəql olunmuyor. Həmin xütbələr deməli bizə nəql olunub. Hətta sahabələrdən biri deyir ki, mən Qaf surəsini xütbədə, minbər üzərində Allah Resulü aleyhissalatü və sələmin dilindən əzbərlədim. Neçə dəfələrlə ki, Qaf surəsini xütbədə oxuyub, dilindən əzbərləyib o surəni.